onu musiqi ölkəsi Bakı şəhərinə dəvət etdi. Amma Təbrizə müptəla olan Təbrizdən qırıla bilməz. Abilə Bəycəxani də çoxlarına tay tərk edə bilmədi bu miskilli şəhəri. Qırıla bilmədi bu sihirli ölkədən. Radio sənəti də Təbrizdə yola düşdü. Qulam Hüseyn Bəycəxanı radio idarəsində işə başladı və uzun bir müddət Təbrizin birinci orkestrinin başçısı oldu. Bəycəxanı Azərbaycan musiqi rədifləri ilə yaxşı tanış olduğu üçün radiodakı qurulduğu Asatur Səfəryanın Azərbaycan Milli Orkestrinə tar ifaçısı olaraq dəvət olur. Niyə ki, o, Azərbaycan tarında da güclü bir məharətə sahib idi. Sonra geniş bir çalışmağa üz qoyub bir sürü özəl ringlər və ürəyə yatım bəstələrlə Təbriz musiqisinə başqa bir can bağışladı. Bununla belə ki, Təbriz Bakı qədər musiqi üçün düzganlıq deyildi, amma o, sarsılmaz bir iradə ilə durmadan çalışıb, musiqi səsini hər zaman el üçün yayıb, incəsənət ipinin qırılmasına mane oldu. Və bu, onun elsevərlik duyğularının sərin bulağından su içirdi. Bir zaman oldu ki, Təbrizdə Hünərstan Musiqi Orkestri. Bir təhər oldu ki, da dağıldı. Mən də Hünərstanla qutuldum. Gəldi tutuşuq, o irşad irtibatında deyilir indi. O zaman Fərhəng Hünərdir. Fərhəng Hünər irtibatında bir orkestr quruldu. Ki, rəhmətliq Səfəryan orkestrində idarə edirdi. Bu gəldi getdi, 2000-ci rədifdə oturdu. Mən də heylə fikirləşərdim. Çoxlu fikirləşəm buna ki, evin yıxılmasın. Bunun balı qərdəşi Məmi Bəycəhanı. Gəlib oturub əvvəl rədifdə. Qulam Hüseyn Bəycəhanı 2000-ci rədifdədir. O mənə bir daha böyük dərs oldu. Ki, adam ola bilər, 2000-ci rədifdə ola bilər, 5000-ci rədifdə ola bilər, həzən səhnənin dalısında ola bilər. Amma işini görə bildi, qatıldı bana, hələ fəşbəfa qatıldı. Qulam Hüseyn Bəycəxanının ifaçılıqdan başqa müəllimlik şərəfi hər zaman al qan kimi damarlarında gəzişmədəydi. O, İllər boyu Təbrizin musiqi evində uşaqlara tar təlimatı verib və başqa sazların tək çalınmasını onlara öyrətdi. O, bu işdə geniş bir istedada sahib idi və bunu hər kəs bilirdi. Rədif də
o cür bilməzdi. Vəli rincilə, o bilən rincilədə bizim rədif bilənlər də bilməzdi. O mizraplar çovurardı rəhmətli İqbalından axirin, rəhmətli Əbləsən xan axirində Təbrizdə zəbd olub da, ya özünün nəvarı var, mahur çalıbdı. Dalısında sabahca sonrasında idaməsin son gün çalıbdı. 1975-ci ildə İranın Şiraz şəhərində incəsənətə aid olan hər neçə vaxtdan bir keçirilən musiqi və bayram mərasimində İranın hər yerindən musiqi və sənət elçiləri iştirak edir. Əvvəlin mülaqatı ki, ma Rostad Bekcixanı rədidik, ma əzəyə مرکز حفظ شاهه موقعی بود که تابستان همون سالهای بکنم 50 شاید سال مثلا یکی دو سال من اشتباه بکنم ولی میدونم که از همون اولین جشن هنرها که ما شرکت کردیم استاد بیجخانی هم بودن ما به عنوان اعضای مرکز گروه داشتیم شرکت میکردیم و استاد بیجخانی با حاجی فرنام دو نوازی داشتن در حافظی شیراز و به طب وقتی که اون سال برای اولین ما دعوت شدن و کسی نمیشناخت تو جشن هنر یا تو حتی خود موسیقیدان ها کسایی که اهل فن بودن این دو نفر رو نمیشناختن ولی فقط به فاصله یک شب یعنی همون شب که اجرا داشتن اجرا کردن به زودی خیلی شهرت پیدا کردن هم بین اون شنونده هایی که اون موقع در جشن هنر بودن بعد خیلی زیاد خب اون موقع تصویرم تلویزیون تصویر ساز پخش میکرد و ساز اجراهای جشن‌هنر بکجخانی و آقای فرنام رو تلویزیون هم پخش میکرد رادیو هم پخش میکرد خیلی واقعا اگر اغراق نکنم بگم تا وقتی ما از شیراز به تهران برمیگشتیم این دو نفر شهرت پیدا کردن در تهران در صورت که واقعا تا چند ماه قبلش کسی نمی‌شناخت. Thank you.
جشنهای 2500 سال شیراز دا اونده من زندان دیدم خوشبختانه یا متاسفانه اردا حاج محمود اونان و مورس بیجار گشه دیب دیر یازر شبه ایچ نفر مسینی بیر کشی biri qabı daire, biri ne mənə tar. Deyir, bunlar ikisi böyük bir orkest işi gördü. Bunu Maurice Béjar nəql eləyibdi, Fransadan gəlmişdi. Təbrizdən 3-4 nəfər olub. Bunların həqləri özünə yetişməyibdi. Əl sümlə biri də Aybəl Cəhan idi. Onun həm hünəri şəxsiyyəti, həm ictimai şəxsiyyəti çox yuxarıda olubdu. Ağlam sən bir şəxsiyyətdə idi ki, heç vaxt özün çəhməzdi üzə. Həmişə kölgədə geçsin ədə, kölgədə idi. Amma həmişə işıqlıların hörmətini saxlardı. Mənim belə hala düşməyəmdə bəhəşləyim. O bir insanıdır ki, özün heç vaxt çəhməzdir üzə. Səhələrdi tələsən. Belə bir şəxsiyyəti vardır. Bu şəxsiyyətlərdəndir ki, dedim bəyəxlada, onun hörməti burada ötür ki, var idi, içərisində vardı, bilinmədi. Çox böyük şəxsiyyəti vardır. Mən təqribən 9 yaşımdan Aybəcəhanı yaşamışam, toylarda yaşamışam, konsertlərdə yaşamışam. Əgər məndən bir təmiz şəxsiyyət görsünüz, Elə onu şahid olmuşam. Bəycəxana o illərdə Təbrizin radio-televiziya idarəsindən uzun müddətli çalışdığına görə əmək alıb həyat sürürdü və o idarəyə aid olan bir apartmanda yaşayırdı. Ədəbaz həyat ədalarından əl çəkən günü yox idi. Sanki zalim fələk zamana belə demiş ki, Amandır, incə insanlara göz ver, amma ışıq ver.